Amerikanın səsinin studiyasında Nərminə Cəlalqızıdır. Bugün sizə Amerikanın əfsanəvi müğənnisi Ray Charles haqda söhbət açmaq istəyirik. Ray Charles ömrünün 60 ilini musiqiyə həsr edib. Dünya boyu milyonlarla insan onun musiqisindən ilham alıb. Əgər Ray Charles təkcə piyanoda ifa etsəydi, dünyanın ən məşhur piyanoçusu, əgər yalnız müğənni olsaydı, dünyanın ən məşhur müğənnisi, əgər yalnız caz ifaçısı olsaydı, ən gözəl caz ustası olardı. Lakin Ray Charles bunların hamısına birlikdə nail olmuşdu. O, müxtəlif janrlarda musiqi, həm rock'n'roll, həm ritmik, həm də blues mahnılarını ifa edirdi. Onun country və qərb musiqisi janrında ifa etdiyi milyonlarla bağlı satılıb. 1930-cu ildə Georgia ştatının Albany şəhərində anadan olan Ray Charles Robinson 6 yaşında göz xəstəliyi glaukomadan əzab çəkməyə başlayır. Bu xəstəlik onun qısa zamanda kör olmasına səbəb olur. 6-7 years old, yeah. I remember what my mother looked like, my father. I remember colors. Mm-hmm. I mean, the normal colors, basic colors, the black, white, red, green, brown, yellow. Mən 6-7 yaşlarımda kör olmuşam. Yadımda anamın, atamın üzləri qalıb. Yadımda rənglər qalıb. Sadəcə ağ, qara, yaşıl, qəhvəyi, sarı. Görmə qabiliyyətini itirdikdən sonra o səslərə meyl salır. Ray səsləri sevməyi öyrənir, xüsusilə də musiqi sədalarını. Ray Charles piano, saksafon, klarnet və digər musiqi alətlərində çalmağı öyrənir. Lakin onun pianoya xüsusi həvəsi olur. Country və qərbin qarışığı olan blues piyesində piano ifasını dinləyərkən onun bu aləti necə sevdiyini hiss edirsən. Artıq 12 yaşında Ray Charles musiqi qabiliyyətini pula çevirməyi öyrənir. Professionally, and I take that to mean that when I made my first money, I guess I was probably about 12, somewhere along that 11 or 12. I used to, on Sundays when I was, you know, while I was going to school, I was going to school in St. Augustine, Florida, to the state school for the deaf and blind. And on Sundays we'd have off, and I would go out and play for ladies' tea parties. And they would pay me like $5 or $6. And in those days that was a whole lot of bread, you know, because I didn't have nothing to spend on but candy. Mənim 12 yaşım var idi. Florida'da məktəbə gedirdim. Hər bazar günü qadınların çay ziyafətinə gedir, onlar üçün pianoda ifa edirdim. Buna görə onlar mənə 5-6 dollar verirdilər ki, bu da o vaxt xeyli pul idi. Mən də bir uşaq olaraq bu pulu yalnız şirniyyata xərcləyirdim. Ray Charles'ın anası vəfat edəndə onun 15 yaşı olur. Bundan sonra o məktəbi tərk etməli və işləməli olur. Bir il sonra o Amerikanın digər guşəsinə, Vaşinqton ştatının Seattle şəhərinə köçür. Seattle'da yaşadığı müddətdə o, valda 40 mahnı yazdırır. Lakin bunların heç biri uğur qazanmır. Elə həmin vaxtlar Ray Charles məşhur musiqiçi Nat King Cole kimi pianoda çala-çala oxumaq qərarına gəlir. Lakin bu təqlid idi və heç kəs hətta yaxşı təqlidi belə dinləmək istəməzdi. Buna görə də Ray özünə məxsus bir musiqi yaratmaq qərarına gəlir və bunun üzərində işləməyə başlayır. Ray blues və cazı qarışdırmağa başlayır və onun qarışdırdığı musiqi sonradan rock'n'roll kimi tanınır. Bundan sonra o qaradərli Amerikalılar arasında populyarlaşır. Onun valları satılmağa başlayır və onları əsasən qara Amerikalılar alır. Ağlar arasında isə Ray Charles'ı az adam tanıyır. Blues haqda fikirlərini paylaşan Ray Charles bu musiqi janrına uşaqlıqdan həvəs göstərdiyini deyir. Blues has always been popular. It just depends on what, who you were talking to. You know, hell, I was raised up with the blues. You know, I knew all about it. When I was 5 or 6 years old, 7 years old, I knew all about Muddy Waters. And then now, Muddy Waters, I see like a lot of the youngsters. Lap erkən yaşlarımdan blues musiqisi ilə böyümüşəm. Mənim artıq 5-6 yaşım olanda mən Muddy Waters'ı dinləyirdim. Bu musiqi 1930-cu illərin sonunda ərsəyə gəlmiş, amma sonradan populyarlaşmışdı. 1950-ci illərin ortalarında Ray Charles qadın müğənnilərdən ibarət musiqi qrupu yaradır. Bu qrup Afrikalı-Amerikalı musiqi qrupları arasında ən populyarına çevrilir. Ray Charles'ın What Would I Say, Nə Deyə Bilərəm mahnısı Amerika musiqisində əsl inqilab edir. Bu mahnının milyonlarla nüsxəsi satılır. In
1950-ci illərin sonunda Ray Charles çox sayda hit yazdırır. Onun musiqisinə yalnız Afro-Amerikalılar deyil, ağlar da qulaq asmağa başlayır. Lakin Ray bununla kifayətlənmir. O yenə də dəyişiklik istəyir və yeni axtarışlara başlayır. Bu dəfə yalnız caza üst tutur. Təhlilçilərin dediyinə görə onun Black Coffee, qara qəhvəsi ən yaxşı caz əsərlərindən hesab edilir. Sonralar Ray Charles country western janrına baş vurur. Bir çoxları həmin vaxtlar onun bu addımına skeptik yanaşırdı. Amma Ray'in böyük uğuru bu söhbətlərin əsassız olduğunu sübuta yetirir.